ilin aprel ayından etibarən Quba şəhərində və rayonun bir sıra digər yaşayış məntəqələrində yolların əsaslı təmiri, yenidən qurulması və asfaltlanması işlərinin növbəti mərhələsinə start verilib. Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev, vətən müharibəsi şəhidi Rəvan Yusifoğlu Əliyevin vaxtı ilə yaşadığı və hazırda şəhidin adını daşıyan küçədə, eləcə də digər küçələrdə yenidən qurma və asfaltlanma işlərinin gedişi ilə yerində tanış olub. İşlərin yüksək keyfiyyətdə aparılması məqsədi ilə adiyyatı şəxslərə lazımi tapşırıq və tövsiyələrini verib. Asfalt vurduğumuz küçə bizim şəhidimiz Rəvan Əliyevin. Həm onun adını verdik bu küçəyə. Biz qərarı aldıq ki, elə ailəsi məmnun olsun, onun doğum gününə bir ailəsinə bir hədiyə olsun ki, həm küçəni onun adına verdik, həm də asfaltlayırıq indi. Daha sonra rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev bugün doğum günü olan Rəvan Əliyevin ailəsində olub, onların problemləri ilə maraqlanıb. Bizim bu məhlə, yəni təzə planlayıb, gördüyü bizim elə. Küçəmizin asfaltı ilə yapmışıq. Quba rayon icra hakimiyyətinə müraciət etdim, sağ olsunlar, müraciətimizə baxıldı, asfalt olunur küçəmiz. Şəhid Rəvan Əliyevin ailə üzvləri göstərilən diqqət və qayğıya görə dərin təşəkkürlərini və minnətdarlıqlarını bildiriblər. Rayon rəhbəri şəhidin ailə üzvlərini maraqlandıran problemlərin həlli məqsədi ilə adiyyatı şəxslərə yerindəcə müvafiq tapşırıqlarını verib. Şuabə Mikayıl qızı, Emin Kərimov, Çingiz Qədimov, Dünya TV.